Türkiyənin Ankara şəhərində mayın 21-nə keçən gecə polislə atışmada öldürülən 2 işitçi də Azərbaycan vətəndaşlarıdır. Türkiyə kütlə informasiya vasitələri xəbər verir ki, onların kimlikləri hələ açıqlanmayıb. Bununla belə terrorçuları Ankara'ya aparan və daha sonra İstanbula qayıdarkən yaxalanan digər işit üzvünün Azərbaycan vətəndaşı Ab Hüseyn Cəllov olduğu açıqlanıb. O, Qusar rayonunun Yusabkənd sakinidir. 1993-cü ildə anadan olub. NTV telekanalı terrorçunun sürücülüyü vəsiqəsinin fotosurətini də yayıb. Xatırladaq ki, Ankara'da öldürülən terrorçuların Hakim Ədalət və İnkişaf Partiyası, AKP-nin ötən bazar günü keçirilən növbədən kənar qurultayına qarşı terror hücumu planlaşdırdıqları açıqlanıb. Ankara varisi Ercan Topaca jurnalistlərə bildirib ki, bu terrorçuların izinə İstanbulda yaxalanan Azərbaycan vətəndaşının ifadəsi əsasında düşmək mümkün olub. Bu arada terrorçunun atası Ravil Cəlilov Az Vizyona bildirib ki, oğlu Dağıstanda olduğu zaman işitçilərə qoşulub. Ab Hüseyni Dağıstanda olan saqqallı uşaqlar öz tərəflərinə çəkdilər. Oğluma həmişə deyirdim ki, saqqal saxlama. Bu yoldan çəkil, öz yoluna qayıt. Başa salırdım ki, bu yolun sonu yoxdur. Məcbur edirdim ki, saqqalını kəssin. Ravil Cəlilovun sözlərinə görə oğlu Qazaxıstana işləmək üçün gedəcəyini deyərək hamıdan gizli Türkiyəyə yollanıb. Biz elə bilirdik ki, o Qazaxıstana işləməyə gedir. Türkiyəyə getməsi barədə məlumatımız yox idi. O bizi aldatdı. Mən və həyat yoldaşım onu bu yoldan çəkindirməyə çalışırdıq. Oğlumu evləndirmişdik. Fikirləşirdik ki, bu yoldan çəkinər. Həyat yoldaşı da onun yolunu tutdu deyə Ravil Cəlilov bildirib.